Bir dəfə də müraciət elədilər ki, vəziyyət pisdir da, bunu çıxardın, göndərin, heç olmasa apara bilmədi, gəlsin vidalaşsın. Onu da eləmədilər. Sonra da öləndən sonra 2 gün tez də, elə bir müddətdən 2 gün tez. Teymur Bey, Mənə yani bunu deyirlər, eləməklə məqsədləri nə idi ki, sizin yani ölənsinə həbsə göndərsinlər, ananızı orada ağır vəziyyətdə saxlasınlar və onun ölümünə şərait yaratsınlar? Yani bu məsələnin kökündə, mahiyyətində dayanan məsələ nədir ki? Kanal 13'ün efirində yayımlanan Xalqla Bir Arada verilişində canlı yayıma qoşularaq öz şikayətini bildirən vətəndaş deyir ki, Naxçıvan səhiyyəsi onun anasının müalicəsi üçün xeyli miqdarda pul tələb edib. Pulu vermədikdə isə özünü həbs etdiriblər. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Bilmirəm, görüntünü biz düzəldə bildik yoxsa yox. Narahat olmuyor, siz danışın. Onlayıram. Deməli, 2018-ci ildə mən çox qısa olaraq bildirirəm bu məsələləri. Elə alındı ki, ailə vəziyyətində bağlı, mən anama olmaq zorunda qaldım. Öz ərzəm, öz işimdən ayrıldım. Fövqəladərlə Nazirliyin keçmiş əməkdaşı olmuşam. Bu müayinədir, müalicələrdir, bu bir il ərzində ağır maliyyatlı durumda olduğum ilk xəstəyidir. Söhbət anamdan gedir, hələ birinci qrup ərzalanmaq. Mən bu durumda bir ay belə artıq işləyə də bilmirdim. Bir axşam işində belə bir iş götürmüşdüm ki, indi belə bir dərman müayinələr, müalicələrlə bağlı bir yardımcı bir şey var. Elə o da alınmadı. Bazen bir də səhər qaydanda müalicəsini itirirdi. Böyük qapını aça bilmirdi. Mən onu apardım Naxçıvana 2019-cu ildə. Məcbur qalıb onu apardım qohum bilə. Ki burada işləyə bilim. Biraz vəziyyət durum da çox ağırlaşmışdı artıq. Elə bir həftə üstündən keçmədi ki, xəbər gəldi qohumlardan, qəza olur. Rəhmətli anam yıxılarım, ayaq bu sürpriz sürmədi. Mən onun həkimiylə dərhal dedim, həkimini məlumatlandırayım bundan bağlı. Onun qanı xəstə, infarkt keçirmiş, əsəb xəstəsi, ağır əsəb diaqnozu olan. Bir də son olaraq biz bunu İstanbul'da memorial xəstəxanasında ürək əməliyyatı açıq, ürək əməliyyatı. Bunları mən izah eləməkdə məqsəd o idi ki, ola bilsin ki, Naxçıvan dövlət xəstəxanasında bu diaqnozlu xəstələrə geniş imkanlar olmazdı bu müalicələrlə bağlı. Bu başdan mən bunu izah edeyim həkimə, diaqnozlarla məlumatlandırdım. Və orada səhv eləmirəmsə Elşən həkim idi, bir aslında eynəkli bir həkim idi, cavan gənc həkim idi. Mənimlə çox iddialı danışdı. Sözün açığı, mən ona izah etdikcə dedi, qanı belə, qanı müalicə olunmalıdır bunun ki, əməliyyat məsələsi gündəmə gəldi həkim tərəfindən. Bu qanı müalicə olunmamış, o içəri əməliyyata salına bilmir. Yəni bunu Türkiyədə də biz bir həftə 10 gün müalicə elədilər bu professorlar. Sonradan sala bildirər əməliyyatı, açıq bir əməliyyatı. Mən bunu qeyd elədikcə, həkim narahat olmayın, artıq özüm də Türkiyədə oxub gəlmişəm, bu tip xəstələr üçün problem yoxdur. Qanın müalicə olunmağı və əməliyyata salınmağı ilə bağlı heç problemi yaranmayacaq. Bunu iddialı şəkildə bildirdiyində həkim də mən ümidim, biləm Teymur Bey, yəni ki, rəhmətli ananızın sınan ayağını əməliyyat eləməyə hazırlaşdırırlar, belə başa düşürəm. Artıq bəli, artıq yox. Bunların fərqi deyirlər ki, qanun təmizləməli ilə belə eləməli, elə eləməli, eləmə? Artıq əməliyyatlı olan bir diaqnoz idi. Çünki bu tümün sınığı əməliyyatla ora mil bölünməlidir. Yəni bu artıq bəlli idi. Bir dəfə də müraciət elədilər ki, vəziyyət pisdir da, bunu çıxardın, göndərin, heç olmasa apara bilmədi, gəlsin vidalaşsın. Onu da eləmədilər. Sonra da öləndən sonra 2 gün tez də, elə bir müddətdən 2 gün tez. Teymur Bey, yani bunu eləməklə məqsədləri nə idi ki, sizin yani ölənsinə həbsə göndərsinlər, ananızı orada ağır vəziyyətdə saxlasınlar və onun ölümünə şərait yaratsınlar? Yəni bu məsələnin kökündə, mahiyyətində dayanan məsələ nədir ki? Mən mahiyyətində dayanan məsələnin elə orada etirazından başladı. Çünki orada elə etiraz, belə deyim də, mən onu qorumaq üçün hər şeyi etiraz deneyinəmişdim. O etirazdan sonra polisə düşən günün səhərsi mən aliment ödəyicisi olaraq oradan səhərsi gündə mənə məhkəmədən zərk etdi ki, bu aliment ödənilir, ödənilmir. O qarşı tərəfdə qohum tərəfi idi. Onların özü də gəldi ziyarətə, qohumlar da gəldi ziyarətə, xəstəxanaya. Mən durub həm onu öyrənmək üçün getdim ki, nə məsələdir? Buradan belə, oradan belə deyirlər. Orada da ilişki tutub saxladılar. Halbuki axtarış yox, 2 ay da oradayam, belə bir şey. Yəni sözüm budur ki, mən burada bu
şəxsiləşdirib, mən elə sırf öz anamdır deyə demirəm. Laf deyək ki, mən öz tərəfimdən, mənfi tərəfdən düşünüm, öz tərəfimdən düşünüm desəm ki, deyək ki, bu adam hər hansı bir borç məsələləri varsa, bu yayınırsa, bu belə bir şeylər varsa, deyək ki, məsəl üçün. Bunu həmin vaxtda, mən ora çatdırmağı məqsədim oldu ki, həmin vaxtda bu məsələ, onun üzərindən bir şey görülməməli. Üç ildir mən bununla bağlı burada müraciətlər edirəm. O yerə gəlib çıxıb özümə bir dəqiqə qəsd eləmək istəmir.